Bakı şəhərində Səhiyyə Nazirliyinə, Prezident aparatına bir neçə dəfələrlə məktublə yazılı şəkildə müraciət eləmişəm. Bir sözlə, öz vətənimdə köməkli eləyən dövlət qurumu çıxmadı. İkinci qrup əlil olan Məzahir Aslanov 10 ildən çoxdur ki, hemifesial spazm xəstəliyindən əziyyət çəkdiyini bildirdi. Azərbaycanda əməliyyatının riskli olduğunu və bu əməliyyatı üzərinə götürəcək həkimin olmadığını söyləyən Məzahir bəy, Türkiyədə müalicə olunmağı üçün imkanlı şəxslərə müraciət etdi. Özüm ikinci qrup əlləm, yəni böyrək çatışmamazlığından əziyyət çəkirəm. 2008-ci ildə mənim sifətimdə başqa əlamətlər hiss eləməyə başladım. Gözümün yumulması, sifətimin yığılması, ağzımın balcalaşması və bu səfər bu zaman məndə əsəb və başımda ağrılar əmələ gəlməyə başladı. Və mən də məcbur oldum, həkimlərə müraciət elədim. Yəni bu 10 ildə Bakı şəhərində gəzmədiyim klinikalar qalmadı. Bir sözlə mənim burada həkimlər xəstəliyimin diaqnozunu tapa bilmədilər. Və məcbur oldum mən 2019-cu ilin yay ayında İran İslam Respublikasına üz tutdum və orada nervopatoloq və nervocərrahlara müraciət elədim. Nervopatoloqla nervocərrahlar bu xəstəliyin diaqnozunu tapdılar və bu xəstəliyi hemifasial spazm adlandırdılar. Və onlar bunu məsləhət gördülər ki, bunu ancaq əməliyyat yolu ilə mümkündür düzəltmək. Bunun əməliyyatını Türkiyədə və Almaniyada əməliyyat olmasını mümkün olduğunu söylədilər. Xəstəliyin Azərbaycanda da nervocərrahiyyədə də bu xəstəliyin diaqnozunu təsdiq eləyiblər. Nervocərrah Elşən doktor hemifasial spazm diaqnozunu təsdiq eləyib. Yəni o da deyir ki, bu çox riskli əməliyyatdır. Bunu mən bacarmıram, boynuna çəkməyim. Hemifasial spazm xəstəliyindən 11 il 8 ay da əziyyət çəkirəm. Bu xəstəliyin qarşısında mən çarəsizəm. Bu xəstəliyi Bakı şəhərində, yəni mən müraciət elədim bir neçə dənə klinikalara və dövlət xəstəxanalarına. Yəni bunu burada əməliyyat eləyən nervocərrah həkimləri heç biri bu xəstəliyi boynuna çəkmirlər. Yəni deyir, bizlik deyil. Bu xəstəliyin əməliyyat riskli olduğuna görə, yəni bu əməliyyatı bacarmırlar. Mən Türkiyədə bir yaxın adam var idi. Türkiyədə bunu araşdırdım. Bunun yəni əməliyyatı var. İnternetdə də baxmışam. Türk nervocərrahları bu əməliyyatı bacarır. Daha bir adam var idi, iki dənə Türkiyədə, İstanbulda işləyən nervocərrahın, professor nervocərrahın adını verdi və onlarla da əlaqə saxladı bu xəstəliyin əməliyyatını bacaran nervocərrahlardır. Və onlar da bu əməliyyatın hardasa 10 min dollara başa gələcəyini dedilər. Bu yaxında da Mehriban xanımın müavininin yanında olmuşam, fevral ayında ora məktubla müraciət eləmişəm və məktubu göndərib Səhiyyə Nazirinə, Səhiyyə Nazirinə icbari tibbi siğortaya göndərib. İcbari tibbi siğorta da bir sözlə deyir ki, karantindir, səhnələri məsələyə baxa bilmərik. Deyir ki, karantin qutarından sonra bizə müraciət eləyərsəyiz, sənə məsələyə biz baxarıq. Sonra yəni, yenə buradan üzümü tuturam imkanlı şəxslərə, kasıb-küsuba kömək eləyən şəxslərə, xahiş eləm yenə, mən kömək eləsinlər, mən bu vəziyyətdən çıxayım, bu həm Allaha da xoş gedər, həm də Allahın qarşısında çox böyük savaş görmüş olar.